First, yerde ne will değişecek? be the Birincisi, introduction of Russian and potentially Turkish bu Rusya'nın ve olabilsin peacekeepers. ki Türkiye'nin sürme ramlı güvelerinin yerleştirilmesi Turkey baş may vereceği. play some Çünkü role. I danışılır don't ki know that. I'm Türkiye'de just saying that müəyyən that's been formada iştirak reported. edəcek. Mən bunu bilmirəm, bu barədə söhbətlər That will vardır. guarantee Ki bu garanti access verəcəkdir ki, between Armenia and Ermənistan və Azərbaycan Karabakh Qarabağa çıxışı and olsun. then protect Daha the sonra Armenian müdafiə etmək, population in Karabakh. And that Erməni in əhalisini exchange for müdafiə this, edəcek. Bunun müqabilində Armenia isə has agreed Ermənistan razı oldu ki, to transportation corridors transportasiya və through kommunikasiya xəttlərinin Zəngəzurdan Zengezur keçərək between açılmasına Azerbaijan və Azərbaycan proper ərazisi and arasında olan the açılmasına icazə versin exclave of ki, Nakhchivan. Naxçıvandan adamlar This is a variant on hərəkət edə something I bilsinlər. proposed Bu 30, nearly 30 mənim 30 years il ago əvvəl təklif etdiyim that planın başqa gives bir some hope versiyasıdır. for greater Əgər stability of this daha büyük particular sabitlik üçün armistice than one which bu we've had in the past, atəşkəs because each əvvəlkindən ondan side fərqlənir will ki, burada hər walk iki away tərəf with something at once. əllərində Armenia hansısa bir will not qələbə ilə, bir see a massive nailiyyətlə outflow uzaqlaşırlar. of ethnic Ermənistan üçün bu odur Armenians ki, from onlar Karabakh ermənilərin into kütləvi Armenia surətdə and Qarabağdan Azerbaijan will axınının gain qaçışının much qarşısını more almış reliable and olurlar. direct contact between Azerbaijan proper and Nakhchivan, Azərbaycan isə Naxçıvanla and so bu that cür people who want to təmasın, travel from the coast kommunikasiyanın to açılmasını Nakhchivan görür by land və will no adamlar longer have to go Naxçıvana through Iran. daha İrandan That's a very big keçməməklə deal. birbaşa getmək Why imkanı did ala this bilirlər. happen? I think it Bəs necə happened oldu ki, bu baş because verdi? Mənə we elə gələn were ona görə very, baş very verdi close ki, to a situation biz elə bir situasiyaya gəlmiş in çatmışdı ki, which Azərbaycan Azerbaijani silahlı forces were likely qüvvələri to çox occupy güman ki, bütün Karabakh, işğal take it olunmuş all back. əraziləri geri Had almaq that happened, ərəfəsində idi. there Əgər, would bu have baş been versəydi a və bu baş massive versəydi, refugee verəcəkdi, flow o from zaman Karabakh back Qarabağdan to Armenia. It simply would have happened. adamlar, It would have been erməni əhalisi disordered. yenidən It would have Yerevan'a, been Ermənistan'a very qayıtmalı olacaqdı. chaotic. Və There bu would have çox been xaotik qaçış olacaqdı. Calls for, individual kind of Və bu violent action və bu Ermənistan tərəfindən Azərbaycana qarşı hansısa zoraki Azərbaycana qarşı Türklərə qarşı hansısa bir zorakılıq aktları olacaqdı. Rusiyanın Ermənistanda nüfuzu daha da aşağı düşmüş olacaqdı. Ona görə ki, ermənilərin çoxu hesab edir ki, Moskva öz öhdəliyini yerinə yetirmədi, onları satdı. Və onlar hesab edir ki, o və Azərbaycan elə bir vəziyyətdə olacaqdı ki, böyük təzyiq altında olacaqdı ki, silahlı qüvvələrdən istifadə edərək Zəngəzuru da və tranzit koridorunu da silah yolu ilə azad etmək, amma indi isə bunlar bu atəşkəs vasitəsilə baş verir. Mən hesab edirəm ki, bu hər iki tərəf üçün bir atəşkəs qərarıdır. Bu, mən bunu sülh qərarı adlandırmazdım. Peacekeepers, çünki burada sülh məramlı qüvvələr olacaq və onların mandatı yalnız 5 illikdir. Yəni bu demək deyildir ki, hər iki tərəf axır ki bu münaqişəni həll etdilər və biz başqa məsələlərə keçə bilərik. Bir çox hadisələr hələ baş verəcək üzümüzə gələn aylar ərzində və əlbəttə ki, bu təhlükə də qalır ki, zorakılıq yenidən dalğa vüsət ala bilər. Mən hesab edirəm ki, xarici qüvvələr, xarici sülh məramlarının olması bu tərəfləri məhdudlaşdırmaq üçün də öz fəaliyyətlərində. Və əgər xaricdən kimsə həlak olursa, məsəl üçün dünən Rusiyanın helikopteri vuruldu və mən düşünürəm ki, heç kəs bunun təkrarlanmasını istəmir və heç kəs bilmir ki, Rusiya bu yenə baş verərsə özünü necə apara bilər. Ona görə də mən deyərdim ki, hər bir tərəfin nəsə qazandığı vardır. Azərbaycan elə bir mövqedədir ki, o tələb edə bilir istədiyinə. Rusiya tələb edirdi ki, o müəyyən güzəştlər etsin və erməniləri də məcbur etsin ki, masaya otursun bu vəziyyətdə. Çünki əgər Azərbaycan hərbi yolla hər yerdə uğur qazansaydı, bütün işğal olmuş əraziləri azad etsəydi, burada humanitar bir problem yaranmış olardı və zorakılıq aktları olardı və buna nəsə cavab reaksiyası olardı.
partisans, terrorists, whatever. Ola bilsin ki ermənilər silaha sarılacaqlar, partizan müharibəsi, terrorçular, bilmirəm necə adlandıracaqsınız. Və bu isə ola bilsin ki xarici qüvvələri də cəlb olmağa və münaqişənin böyüməsinə səbəb gətirib çıxarardı. Bu atəşkəs isə hal-hazırda hər halda indiki məqamda xarici qüvvələrin cəlb olunmasını cilovlamış olur. Sizcə Rusiya bundan nə qazandı konkret? Rusiya bir şey qazandı. Birincisi, o özünü bu reputasiya baxımından öz reputasiyasını bərpa etdi ki, o ölkə kimi ki, burada ən əsas oyunçudur, o idarə edə bilir. Və o nail oldu ki, Türkiyəni hələ ki xaric saxlaya bilir. İkincisi isə Rusiya bunu çox narahat edir və ikincisi də Rusiya münaqişənin elə bir surətdə böyüməsini qabaqına aldı ki, Rusiya müdaxilə etmək məcburiyyətindədir Ermənistanı müdafiə etmək üçün. Bu isə Rusiyanın Ermənistanda və Bakıda hər hansı nüfuzunun itirilməsinə gətirib çıxaracaqdır. Və Rusiya isə indi deyə bilər ki, indi isə Azərbaycan deyə bilər ki, biz hər halda nəsə aldıq, nəsə qazandıq. Odur ki, Rusiya buna görə də Azərbaycanda öz nüfuzunu saxlamış olur. Bu kompromisdir. Rusiya heç istədiyi tamamilə bu deyildir. O istərdi ki, bu daha əvvəl bu zorakılığın qarşısı alınsın və bu hətta çatmasın, çünki bu vəziyyət Putin Rusiyanı çox çətin bir vəziyyətə qoymuş olur. Belə bir situasiyadır ki, həm Azərbaycan, həm Ermənistanda adamlar Rusiyaya skeptik yanaşırlar. Rusiya çalışdı və hər iki tərəfə nəsə verməyə çalışdı. Bu kifayət edirmi ki, vəziyyəti sabitləşdirsin, bunu biz üzümüzə gələn günlər ərzində görəcəyik. Mənim söhbət etdiyim Azərbaycanlılar heç də bu sülh sazişindən razı məmnun qalmayıblar. Sizcə Azərbaycan üzərinə hansı bir təzyiq qoyulmuşdu və necə oldu ki, Rusiya belə bir sazişə nail oldu? Buna biz yalnız o zaman cavab verə bilərik ki, bütün təfərrüatları bilək. Əgər bəlkə bəzi adamların dediyi kimi, Rusiya doğrudan da qarantiya verərsə ki, Azərbaycan əhalisi azad surətdə Zəngəzur vasitəsi hərəkət etsinlər, onlar bunu Sovet dönəmindən edə bilməyiblər Naxçıvana getmək üçün. Əgər bu doğrudan da həqiqətən baş verərsə, bu çox böyük bir nailiyyətdir və Azərbaycan ya suverenliyini bərpa edə bilərdi, ya da ki, Naxçıvana çıxışını qazana bilərdi. Və mən hesab edirəm ki, bu çox böyük bir işdir. Bu olacaqmı? Biz baxıb görəcəyik. Amma adamlar deyirlər ki, bu sazişdə var. Mən kifayət qədər görməmişəm bu sənədlərdə olanları. Mənim intuisiyam xəbər verir ki, prezident İlham Əliyev heç vaxt bu döyüşləri dayandırmazdı, əgər ona bunun müqabilində çox böyük nəsə vəd edilməsəydi. Bu Azərbaycanın, çünki Azərbaycan hərbi baxımdan qələbəyə çox yaxın idi və bugün Azərbaycana nəsə verilməli idi ki, o bu döyüşləri dayandırsın və ola bilsin ki, bu Zəngəzur vasitəsilə olan Naxçıvana çıxışdır. Əgər bu baş verməsə, əgər bu orada deyilsə və əgər heç bir razılaşma yoxdursa ki, Azərbaycan bunu müqabilində nəsə qazansın, onda mən düşünürəm ki, bu saziş baş tutmayacaq və pozulacaq. Çünki Azərbaycan, bu demək olacaq ki, Azərbaycan güzəştə getdi və Azərbaycan xalqını inandırmaq çox çətin olacaq ki, öz əhalisini inandırmaq ki, yaxşı bütün bu döyüşlərdən sonra, bu itkilərdən sonra nəyə və qələbəyə bu qədər yaxın olduğumuz bir vaxtda biz geri çəkildik. Ona görə də mən düşünürəm ki, nəsə olmalıdır, vəd edilməlidir ki, lakin mən bunu təsdiqləyə bilmərəm. Mən ayrı-ayrı adamlarla yalnız söhbət edirəm. Gəlin biz Paşinyan ətrafında baş verənlərdən danışaq. O da o rəsmi imzalamada iştirak etmirdi. Sizcə o nəyə görə bu sazişə razılaşdı?
He is and he isn't. O hem He would have razıdır, been hem in worse razı shape değil. O daha if pis ola bilərdi onun Azerbaijani üçün. Əgər forces had managed to Azərbaycan Silahlı take the Qüvvələri entire bütün Karabakh and Qarabağı occupied azad area edə bilərdilər, back, he geri would ala have been in worse bilərdilər shape not və only onda symbolically but because ola he would bilsin have ki, had bu probably simvolikdir. somewhere upwards of 100,000 Ola ethnic bilsin yüz Armenians minlərlə etnik coming əhali into qaçmalı Armenia olacaqdı, and that yenidən would Yerevan'a, inherently Ermənistan'a gelecekti destabilize the və bu situation there, Ermənistan'daki vəziyyət daha possibly da provoking destabilize a move ederdi against him. və ona So you qarşı can olacaqdı say əhali. he didn't Ona get görə də some demək real ki, Paşinyan positive, heç nə qazanmadı, except that belə he got deyil. something much worse was O, bu prevented çünki from daha him. dəhşətlisi, daha Again, I pisi baş can't verə say bilərdi və onun qarşısı alındı. that Və mən deyə there aren't bilmərəm going to be ki, people who feel that elə adamlar Armenia should have olmayacaq ki, fought Ermənistan on. gərək bunu There is an imzalamayaydı, Assad complex gərək among axıra dək Armenians. mübarizə I aparaydı. frequently tell Mən people tez-tez that adamlara if deyirəm you want ki, to əgər understand siz Erməniləri Armenian başa düşmək mentality, istəyirsiniz, the very mentalitetini başa best düşmək place to istəyirsinizsə, begin is Franz Werfel's The 40 Days of Musada. And Musada'nın 40 Musada, of gününü course, yadınıza is salmalısınız. the Musada Arabic or əlbəttə ki, Turkish Ərəbcə for Masada. It is Məsadadır. saying that we should go Yəni on adamlar fighting to ki, the biz end. There axıra dək are a lot of döyüşü davam Armenians who feel that elətdirməliyik way. və bir çox adamlar Having belə said düşünürlər that, I Ermənistanda. think a responsible Amma bunu state deməklə has got bərabər to know that 100,000 people who are Adam angry, başa düşməlidir homeless, ki, coming over the 100 border, minlərlə as adam qəzəbli, impoverished as Armenia yoxsul geri is, would qayıdacaqdı create conditions və bu that would be Ermənistanda elə very, bir very vəziyyət unsafe. yaradacaqdı ki, onu Armenia can now vəziyyət look nəzarətdən like çıxa it's bilərdi. behaving statesman-like. It Burada can Paşinyan bir preserve dövlət the adamı Armenian kimi hərəkət community etdi. in Karabakh. O, It Qarabağda can give erməni some cəmaatını hope qoruyub saxladı that there will be content given to Armenian və autonomy within Ermənistan və Azərbaycan That isn't daxilində very ermənilər popular, of hansısa course, among statusun Armenians, verilməməsi bu but it is Ermənistanda popüler olmaya bilir. not as unpopular as a Amma complete bütün loss of əraziləri itirmək territory bundan da and an qeyri-populyardır influx of massive və yüz numbers of minlərlə refugees. adamın qaçqına çevrilməsi. So what is next for Pashinyan? Sizcə Paşinyanın Is he növbədə nə going to be able gözləyir? to O hold davam edə on biləcək to mi? Vəzifədə power qalacaqmı? or you tell me what Siz the mənə title təfərrüatları you deyin tell və me mən what sizə the deyim ki, nə titles baş of the agreement verəcək? are and you tell me Siz whether mənə we'll deyin hold. müqavilədə daha I mean, nələr we var? know that both sides Biz are indi bilirik ki, hər iki very tərəf nervous and that it çox won't take much to əsəbidirlər. set things off. And we also know Biz bilirik ki, the reports, the number of xəbərlərdən peacekeepers that are sülh qüvvələri planned to be put in are much more symbolic çox than real. simvolikdir onların If one sayı. Or the other side Əgər wants to hər iki start tərəf vəziyyəti, hansısa tərəf just vəziyyəti dəyişmək istəyirsə, 400 Rus qoşunu buna mane olmayacaqdır. Və çox böyük bir təzyiq olacaq Moskva üzərində o sülh qüvvələrini geri çağırsın. Yoxsa ki, onların sayını artırsın, əgər belə bir təhlükə yaranarsa ki, münaqişə yenidən alovlansa. Ona görə də mən demək istəyirəm ki, əgər bu saziş Azərbaycanın istədiyini özündə əks etdirməyəcəksə, məsəl üçün Naxçıvana çıxışı, mən hesab edirəm ki, Azərbaycan görəcək, Azərbaycanda görəcəklər ki, I think Armenia Ermənistan is in a less good position. Daha yaxşı, pis vəziyyətdədir və Rusiya kompromisa getdi. Kompromisa ondan ötürü getdi ki, bu ölkələrin heç birisini itirməsin və hər ikisində öz nüfuzunu saxlasın. Onun Ermənistan tərəfindən daha əvvəl müdaxilə etməməsi orada narazılıq yaradıb və has cost its support in Amma o Ermənistanı so, müdafiəsindən qalxsa, bu Azərbaycanı itirmiş lost, olardı. Ona görə də Rusiya da bir kompromisa getməli oldu. Əgər bu davam edəcəkmi? Mən isə bilirəm ki, bu ondan asılıdır really ki, bu kompromislər nə dərəcədə reallaşacaq və bu yalnız spekulyasiyadır mı? Biz bunu bilmirik, hər halda mən bunu bilmirəm. Çünki mənim söhbət etdiyim adamlar eşitdiyim bundan ibarət spekulyasiyalardan ibarətdir ki, bu faktlara söykənmir. Əgər bu marşrut açılarsa, Azərbaycanla Türkiyə arasındakı adamlar İran vasitəsilə səyahət etməsinlər, bu yəqin ki, müsbət iqtisadi əhəmiyyəti də olacaq Azərbaycan üçün, amma görünür, Ermənistan da bundan faydalana bilər. Bəlkə də. Amma bu dərhal baş verməyəcək. Əvvəllər Zəngəzurda o qədər də çox adam yoxdur. Və orada sənaye, istehsalat. Lakin
Bu elə bir şərait yaradır ki, əgər yollar açılarsa, yük maşınları hərəkət edərsə, əlbəttə mümkündür ki, kimsə orada qalacaq və kimsə bundan faydalanacaq. Bu gələn ay baş verəcəkmi? Mən belə düşünmürəm. Bu 6 ay sonra baş verə bilərmi? Ola bilsin ki. Mən əminəm ki, adamlar ümid edirlər ki, bu baş verəcək. Bu, mən bunu sülh müqaviləsi adlandırmaqdan imtina edirəm. Bu bir atəşkəs qərarıdır. Çünki adamlar ümid edirlər ki, bu nəsə daha böyük bir şeyə böyüyə biləcək. Biz hələ ki, bilmirik. Biz yaxın tarixdən bilirik ki, hər hansı atəşkəs davam etməyə bilir. Adamlar atəşkəsə razılaşırlar, iki dəfə elan edirlər, xaricilər nazar Rusiyada görüşürlər, amma reallıqda isə bu baş vermir. Ola bilsin ki, bu baş verdi. Mən isə bilirəm ki, ola bilir, əgər hər iki tərəf hesab etsə ki, onlar istədiklərini ala biliblər. Thank you, Paul. So Türkiyə, siz də əvvəl dediniz ki, sanki bugün xəritədə yoxdur. Bu hər halda bu atəşkəsdə. Bu, sizcə bu məqsədlidirmi ki, Türkiyə yoxdur? Moskva istəmir Türkiyəni öz nüfuzunu göstərsin. Bütün Naxçıvan, Azərbaycana və Orta Asiyada. Onlar bunu, Moskva bunu bir potensial təhlükə kimi hiss edir öz təsirinə və Rusiyanın Qafqazdakı təsirinə, Orta Asiyadakı təsirinə. Putin, Türkiyə genişlənir, öz rolunu genişləndirir və bir çoxları Moskvada buna qarşıdırlar. Ona görə ki, onlar hesab edirlər ki, hazırki Türkiyə hökuməti, çünki hesab edirlər ki, Türkiyənin nüfuzunun böyüməsi İslamın böyüməsi deməkdir, ələ xüsusda hazırki Türkiyə hökumətində. Mən hesab edirəm ki, bu hansısa yerlərdə doğru həqiqət ola bilir. Amma Türkiyənin hər halda Azərbaycanda təsirinin böyüməsi türkçülüyün təsirinin böyüməsidir. Türkçülük. Mən bir şey Moskvanın dəyərləndirmədiyi ondan ibarətdir ki, 70 illik Sovet istilası dövründə Azərbaycanı və Orta Asiya Respublikalarını çox dünyəvi kimi formalaşdırdı. Azərbaycan çox qürur duyur ki, hətta Sovet dönəmindən əvvəl də öz dünyəviliyi ilə fərəh duyur. Və hal-hazırda Azərbaycan having a positive secularizing influence on Və mən hesab edirəm ki, Azərbaycan Türkiyə üzərində belə bir dünyəvilik baxımından təsirə malikdir. Mən yenidən Ermənistana qayıtmaq istəyirəm. Orada sizcə daha nə baş verər? 17 siya müxalifət partiyası artıq Paşinyanın istefasını tələb edir. Biz orada artıq həqiqi protestlərin getməsini görürük. Sizcə Paşinyan Rusiyanın müdafiə dəstəklədiyi adamla əvəzlənə bilərmi? Mən hesab edirəm ki, Paşinyan çox güman ki, öz vəzifəsini itirəcək. Amma mən düşünmürəm ki, onu Rusiyanın dəstəklədiyi yaxud ruspərəst bir adam indi onu əvəzləyə bilər. Gəlin, unutmayaq ki, ermənilərin nöqtəyi nəzərindən Rusiya öz öhdəliyinə sadiq çıxmadı. Yerevan düşünürdü ki, Moskva Ermənistanı müdafiə edəcək müharibənin başlanmasından. Moskva bunu etmədi. Ermənistan ümid edirdi ki, Moskva öz hərbiyyəsini istifadə edəcək ki, Azərbaycan bugün qazandığını qədər qazanmasın. Ümid edirdi ki, Moskva Ermənistanı heç olmasa öz sərhədlərini müdafiə edəcək. Ermənistanın nöqtəyi nəzərindən bu xəyanətdir. Ona görə də
Onda indi kiminsə Moskva-pərəst olması olan bir şəxs üçün bugün çox çətin olacaq öz ətrafında koalisiya yaratsa. Ermənilər Rus-pərəst deyirlər, erməni-pərəstdirlər. Erməni-pərəst olmaq isə sənin ölkənə kömək etməyənə inanmaq demək deyildir. Mən düşünmürəm ki, Moskvanın Paşinyanı cəzalandırmaq istəməsi bir şey, amma Paşinyanın məhv edilməsi bir şey, amma ermənilərin bu məğlubiyyətdən zərər çəkməsi isə başqa bir şeydir. Moskva bunu başa düşür ki, əgər Azərbaycan bütün Qarabağı işğaldan azad edərdisə, bütün Qarabağı azad etsəydi, bu münaqişəni bitirməyəcəkdi. Amma o baş verəcəkdi ki, bu ermənilərin reaksiyasına gətirib çıxaracaqdı ki, və bu Moskva üçün xoşa gələn cavab olmayacaqdı, çünki ermənilər artıq masada oturmayacaqlar. Və bu ermənilərin özünü dər konsepsiyasının yadımıza salaq. Bu isə ondan ibarətdir ki, biz çıxarılırıq və biz daha çıxarıla bilmərik. Bizi itəliyiblər, təzyiq ediblər, təqib ediblər və biz yenə çıxarıqsa, bu bizim yox olmamız deməkdir. Və ermənilər bu cür dəyənirdiklərindən onlar müəyyən işləri görürlər və görmürlər. Və biz onları pisləsək də, bu zorakılığa səbəb olardı. Mən demirəm ki, bu olacaqdı. Amma psixoloji baxımından bu bir şərait yaradır ki, Moskva bunun baş verməsini istəmir ona görə ki, çünki hal-hazırda mən şübhələnirəm ki, Siz soruşsanız ki, ermənidən bugün o ən çox kimə əsəbidir, kimə qəzəblidir və düşünmürəm ki, Rusiya üçüncü ölkə olacaq. Sizcə Rusiya üçüncü yerdə olacaq? İkinci yerdə, yəni Azərbaycan birinci. Əlbəttə, Azərbaycanın silahlı qüvvələri. Lakin Rusiya isə Ermənistanı müdafiə etməli idi. Və mən düşünürəm ki, belə bir tendensiya vardır ki, Armenian events as an either or thing, either you're pro-Russian or you're not. Və sən ya Ruspərəst, yaxud qeyri-Ruspərəst düzgün deyildir. Düşünürəm ki, erməni-pərəst olmaq sən ölkənə kömək etməmişlərə, ölkələrə, yəni Rusiyaya dəstək olmayacaqsan. Onlar Azərbaycana qarşı qəzəblidirlər torpaqların azad edildiyinə görə, lakin Rusiya qəzəblidirlər ki, onlar erməniləri müdafiə etmədilər. Ona görə də mən Rusiya pərəst, yaxud Kremlin dəstəklədiyi bir adamın vəzifəyə gəlməsini görmürəm. Moskva pərəst olan hər hansı bir kəs, mən təsəvvür etmirəm ki, o Paşinyanı əvəz edə bilər. Yəni, hakimiyyətdə boşluq olacaq, mübarizə olacaq. Bu asan deyildir. Ən gözlənilməz nəticə məncə olardı ki, Ermənistanda Rusiya pərəst bir başnazirin yer alması, vəzifəyə gəlməsi olardı. Məncə bu gözlənilən deyildir. Ən az gözlənilənsə odur ki, Paşinyanın davam etməsi və əsas mübarizə ondan ibarət olacaq ki, bundan sonra nə etmək? Çünki ermənilər düşünürlər ki, biz növbəti nə edə bilərik? Çünki biz daha ruslara inanmırıq, etimad etmirik. Və bu ən böyük hekayələrdən biri ola bilər. Son həftələrdən sonra. Çünki ermənilər düşünürlər, biz nə edə bilərik ki, kiçik ölkələr çox da variantları yoxdur. Lakin biz başqa ölkələr, biz keçən əsrdə də görmüşük ki, kiçik ölkələrin adamların düşündüyündən daha çox variantları olmuş ola bilər. Bu variantlardan bəziləri qorxuncdur. Bu isə mənim növbəti sualım olacaq. Siz demokratiyaya təhlükə görürsünüzmü Ermənistanda? Sizcə Ermənistanda demokratiya təhlükə varmı? Mən Ermənistanı
Qafqazda hər hansı başqa bir ölkəyə ilə müqayisədə daha çox demokratik ənənəyə malik olduğunu düşünmürəm. Bunu aydın surətdə deyək. Bəli, Ermənistanda rəqabətli seçki oldu, hakimiyyət dəyişikliyi oldu, siyasi partiyalar vardır. Amma ictimai rəy özü də görürsünüz ki, kifayət qədər çeşidlidir və mən düşünürəm ki, bu davam edəcək. Mən Qafqazda heç kəsin ağ atda hərəkət etməsini görmürəm. Düşünmürəm ki, Rusiya heç bunu istəyərdi də, çünki bu onların öz davranışının modelinə rəqabət təşkil edərdi. Lakin mən Ermənistanı yaxından hər gün izləmirəm. Lakin mənim intuisiyam deyir ki, ermənilərdə çox çeşidlilik var, müxtəliflik var. Və mən düşünmürəm ki, orada bir tək əl olacaq, avtoritar əl olacaq. Və istəməyəcəklər ki, bir əl ölkəni idarə etsin. Çünki bəziləri hesab edir ki, çeşidli olmaq bir əlin idarə etməsindən daha yaxşıdır. Mən düşünürəm ki, Ermənistan da ikinci kateqori ölkələrdəndir. Bu müharibə həm də dezinformasiya müharibəsi idi. Bizə köhnə raketlərin videoları təzə raket kimi göstərilirdi. Fake videolar çıxırdı ortaya. Siz bu son mərhələ, ümid edirəm ki, son mərhələdə olan retorika fərqini necə dəyərləndirərdiniz? Məsələn, Paşinyan deyir ki, bu məğlubiyyət deyil. Prezident Aliyev deyir ki, bu kapitulyasiya Ermənistan tərəfindən. Bu retorika. Əvvəla, bu müharibədə siz məhz bunu gözləyirsiniz. Çünki hər iki milli lider ilk növbədə öz daxili auditoriyası qarşısında çıxış edir. Ermənistan lideri deyirdi ki, biz deməsi ki, biz indicə kapitulyasiya etdik, bu nə edəcəkdir? Yaxud Azərbaycan prezidentinin deməsi ki, biz qalib gəlmədik, amma əslində isə qalib gəldik. Dezinformasiya nə qədər çox olsa da bu baş verənlərdə, reallıq isə bundan ibarətdir ki, Azərbaycan silahlı qüvvələri inanılmaz yaxşı nəticə göstərdilər. O irəli getdi, yüzlərlə kəndi azad etdi, Ermənistan nəzarətini Qarabağdan kənarda demək olar ki, hər yerdə sıfıra endirdi. Bütün bunlar hərbi əməliyyatlardır və biz deyə bilərik ki, Azərbaycan propaganda ola bilsin ki, heç də həmişə həqiqəti demirdi. Əlbəttə ki, demirdi. Müharibədə həqiqət ən birinci qurbandır. Mən buna haqq qazandırmıram, amma mən dediyim odur ki, siz əgər müharibə aparırsınızsa, istənilən yerdə müharibə aparırsınızsa, əlbəttə ki, siz heç də həmişə ən həqiqəti demirsiniz. Və mən buna görə təəccüblənmirəm ki, kimlər nə deyir. Amma məni çox təsirləndirən Azərbaycan silah ordusunun bu qədər inkişafı, bu qədər irəli getməsi və əraziləri geri almasıdır. 25 il əvvəl tam fərqli vəziyyət idi. Ermənistan elə bir vəziyyətdə idi ki, ölkələrin ölçüsü, əhalisinin baxımından Ermənistan nə qədər çox gözləyirsə, nə qədər münaqişənin həllini uzadırsa, bu Ermənistanın əleyhinə işləyir. Ona görə ki, Azərbaycan bu müddət ərzində daha da güclənir və daha böyük oyunçu olur. Və mən hesab edirəm ki, bizim hazırda gördüyümüz daha Azərbaycan pərəst liktir. 94-cü ildən fərqli olaraq. Heç kəs daha demir ki, Azərbaycan ordusu azad etdiyi yerdən geri çəkilməlidir. Heç kəs buffer zonası yaratmaq barədə demir ki, 90-cı illərdə Ermənistan özünə buffer zonası yaratmışdı və Rusiya onun əvəzinə oraları idarə edirdi. İndi isə, əgər Azərbaycan ordusu elə bir mövqədədirsə ki, ümumiyyətlə Qarabağı aclığa sürükləyə bilər. Amma bunu etmir. Bu mənə onu deyir ki, deməli, Bakı
görünür, nəsə çox istədiyi bir şeyi müqabilində almışdı.